Qızıda qadın öz qayınə tərəfindən qətlə yetirilib. Qafqaz İnfonunun məlumatına görə hadisə bu gün saat 17-dələrində rayonun Diləzi qəsəbəsində baş verib. Belə ki, qəsəbə sakini Elman Qurbanovanın ailə münəqişəsi zəmnində qayınata Ali Qurbanov tərəfindən poğulara öldürülməsi barədə polisa məlumat daxil olub. Dərhal hadisə yerinə polis əməkdaşları gedib. Qurbanov polis tərəfindən saxlanılıb. Məlumata görə Yaman Qurbanovanın həyat yoldaşı şəhid olub. Hadisə ilə bağlı xəbəri proqlorluğu məlumat yayıb aparılmış araşdırmalarla 1984-cü il təvəllüdlü Taliq Qurbanovun qohumu 1999-cu il təvəllüdlü Leyman Qurbanovun boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı xızıran prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İbtidai istintaq davam edir. Qeyd edək ki, Leyman Qurbanova şəhid Taliq Qurbanovun həyat yoldaşı olub. Taliq Qurbanov 2020-ci ilin sentyabr-noyabr aylarında vətən müharibəsi zamanı Cəbrayıl Xocavənd və Laçın istiqamətində gedən döyüşlərdə savaşıb. Prezident İlham Əliyevin sərəncamlarına əsasən Cəbrayıl azad olunmasına görə Xocavəndin azad olunmasına görə Laçının azad olunmasına görə medal ilə tərtib edilib. Salih Qurbanov 2022-ci il sentyabrın 12-sində Ermənistan silahlı qüvvələri tərəfindən törədilən genişmiqyaslı təxribatın qarşısının alınması zamanı şəhid olub. Salih Qurbanov prezident İlham Əliyevin 05.11.2022-ci il tarixli sərəncamına əsasən ölümündən sonra Azərbaycan bayrağı ordeni ilə tərtib edilib.